Kulağı asın kardeşler. Görürsen necə kökəlmisən, qarnı nə boydadır? Alo. 3 dəfə evli olmuşam. 4-cü dəfə evlənməyə hazırlaşıram. Sancə mənim qızım deyil. Amma mənim üçün qızımdan da artıq dükrem. Mən gəldim kuş edeyim ki, Kiranı sevirəm. Onlar kartofu burada pişirməyiblər. Bizim toyumuzda heç belə oynamırdı. Sevgilisi ilə qaçdı. Gələcəkdə mütləq sizə lazım olacam. Həmşə hazıram.